Bakı Astara şosesinin 274-cü kilometrliyində keçmiş yanacaq doldurma məntəqəsinin ərazisində təşkil edilən yarmarka bayram qabağı süni qiymət artımının qarşısını almaq məqsədi ilə keçirilir. Yarmarkada satışa qoyulan heyvanlar nəzarət tərəzilərində çəkilərək ətinin kiloqramı diri çəkidə 4 manat, kəsilmiş halda isə 8 manata təklif olunur. Lənkəran şəhər icra hakimiyyəti başçısının müavini İlkin Rəhimov yarmarkaya rayonda fəaliyyət göstərən 11 fermer təsərrüfatından və fiziki şəxslərdən 2000-ə yaxın xırdabuynuzlu malqara çıxarıldığını, qiymətlərin bazardan 20-25% aşağı olduğunu bildirdi. Yarmarkadan əlavə şəhər icra hakimiyyəti Qurban bayramı ilə əlaqədar rayonda imtiyazlı şəxslərə, eyni zamanda imkansız şəxslərə qurban payı şəhər icra hakimiyyəti tərəfindən verilməsi təşkil ediləcəkdir. Ümumilikdə 4000 nəfərə, yəni verilməsi nəzərdə tutulmuşdur. Təşkil edilən yarmarka rayon sakinlərinin ürəyincə idi. Onlar qiymətlərdən razılıqlarını bildirərək yaradılan şəraitə görə rayon rəhbərliyinə minnətdarlıq etdilər. Həm sağlamlığını müayinə elədilər. Qiymətdə sərfəridir, 8 manatdan aşağı düşür qiyməti. Bu yarmarkanın təşkil olunmasında Lənkəran şəhər icra hakimiyyətinin başçısının böyük əməyi var. Mən də buradan qoyun aldım sərbəst ucuz qiymətə aparıram. Yarmarkada rayon baytarlıq idarəsinin əməkdaşları satılan qurbanlıq heyvanların sağlamlığına nəzarət edir. Bütün heyvanlara baxış aparılıb, heyvanlar sağlamdır və tam şəkildə siz əmin edə bilərəm ki, heyvanlar satışa yaralırdı. Qeyd edək ki, qurbanlıq heyvanların satışı yarmarkası sabah da davam edəcək. Məhəmməd Rzayev, Şahin Mirzayev, Lənkəran.